Ukrayna polisi müxalifət lideri Mikhail Saakashvilinin tərəfdarlarının Kiyevdə parlament binası yaxınlığında qurduğu çadırları martın 3-də dağıdıb. 100-dən çox adam saxlanıb. Mən Ukrayna silahlı qüvvələrinin keçmiş zabitiyəm. Gizli adım Şaman olub. 60 yaşım var. Bu cavan uşaqlar özlərini kral sayırlar. Polis iddia edir ki, saxlananlardan qumbaralar, molotov kokteylləri və tüstü şaşqaları götürülüb. Milli qvardiya çadır düşərgəsini mühasirəyə aldı. Əraziyə su şırnaqları gətirdilər. Kraz maşınları ilə çadırları dağıtmağa başladılar. Bizim uşaqlar təkər yandırmağa başladılar. Xüsusi təyinatlılarsa iki tərəfdən hücum eləyib, hamını 10 dəqiqənin içində həbs elədilər. Saakashvilinin tərəfdarları çadır düşərgəsini aylar əvvəl qurmuşdular və prezident Poroshenkonun impeachmentini tələb eləyirdilər. Onlar hesab eləyirlər ki, hakim elita korrupsiyaya uğrayıb və xalqın yox, oliqarxların maraqlarına xidmət eləyir. Saakashvilinin özü bir neçə həftə əvvəl Ukraynadan çıxarılıb.